Azərbaycanda pensiyaçıların 54% artıq 12 ildən çoxdur ki, pensiya alır. Həmin vətəndaşların topladıqları sığorta kapitalı artıq bitir. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiya Siyasəti və Fərdi Uçota Nəzarət Şöbəsinin müdiri Elnur Abbasov deyib. Onun sözlərinə görə, Azərbaycanda gözlənilən ömür uzunluğu 77, pensiyaya çıxma yaşı isə 65-dir. Arada 12 il fərq var. Bugün Azərbaycanda 1 milyon 232.000 pensiyaçı var. Biz vətəndaşın topladığı sığorta haqqını 10-12 il ərzində ödəməyi planlaşdırırıq. Əgər vətəndaş pensiyaya çıxdıqdan sonra 12 ildən çox yaşayırsa, onun pensiyasını kəsmirik. Məsələn, 90 yaşa çatan insanlar var ki, onlar pensiya almağa davam edirlər. Bu insanların topladıqları pensiya kapitalı artıq çoxdan bitib. Bugün biz onların ödənişlərini Dövlət Sosial Müdafiə Fondunun vəsaitləri hesabına davam etdiririk.